Qurban olum, mən də öz anama ki, o 8 uşaq böyüdü, biraz nasazdı. Allah sağ olsun, şəfasız versin, sağ olun. Dünəndən çox sağ olsun ki, doktor, həkim də. Yəni, dünəndən çox pis idim, inanırsınız ki. Dedim, görəsən, verilişə gedib, nə danışacağım, bir beynim qalacaq onun yanında. Şükür ki, şükür. Yüngül müalicə ilə, bilək evdə ev müalicəsi ilə. Şükür ki, sadəcə olar onun gözünə baxa bilirəm. Başa düşürsünüz, onun gözünə o qədər əziyyət çəkir o analar, ümumiyyətcə analar o qədər əziyyət çəkir. Onun gözünə istəmirəm, elə uzanan yerdə ona elə görürüm, Allah onu bir dənə mənə görə bağışlasın yəni. Narahat olma, inşallah yaxşı, yaxşı olacaq. Valideynlərin deyir, belə bir şey var, hətta deyir, qoca olsun, xəstə olsun, evin bir küncündə, amma onun quru nəfəsi gəlsin. Özün insan onda elə bir şey hesab edir, yəni körpə. Amma valideyn olmayandan sonra artıq elə bir ki, yetim qalsın. Allah hanımıza can sağ versin, inşallah dualarımız onu inandı. Allah özü onu sizə bağışlasın ki, sizin xoş günlərinizi doyunca görsün, inşallah. Niyə mövzu də əziyyət çəkən olandı, valla. Mən hərdən bu sosial verilişlərə baxıram da əslində. Əslində o heç belə övladları göstərmək olmaz. Mən baxıram, bu əzi kanallarda var ki, övlad gəlir ki, atam pisdir. Siz bilmirsiniz, o necə pis adamdır. Siz bilmirsiniz, başınızı onu açır. Hər bir halində o atadır. Nə illəsə də o atı valideyn deyil, necə atanın pisi yaxşısı olur ki, başa düşmürəm.